Müasir biznesdə uğur qazanmağın əsl sirri nədir? Marketinq dünyasının demək olar ki, atası sayılan Philip Kotler özünün A-dan Z-yə marketinq kitabında məhz bu suala cavab axtarır. Gəlin birlikdə bu əfsanəvi kitabın ən vacib ideyalarına baş vuraq və görək onlar sizin biznesiniz üçün necə bir dönüş nöqtəsi ola bilər. Hazırsınızsa, onda başlayaq. Hər şey əslində bu sadə, amma çox dərin bir reallıqla başlayır. Düşünün ki, ətrafda dağ kimi yığılmış məhsullar var, amma o məhsulları alacaq adamlar, yəni müştərilər çox azdır. Kotler deyir ki, bax, müasir biznesin əsas baş ağrısı məhz budur. Məhsul bolluğu, amma müştəri qıtlığı. Bu vəziyyət isə hiperrəqabət deyilən bir mühit yaradır və marketinqin rolunu tamamilə kökündən dəyişdirir. Baxın, bugünkü yol xəritəmiz belədir. Əvvəlcə problemi dərindən anlayacağıq, sonra marketinqə tamamilə yeni bir gözlə baxacaq, onun əsas ideyalarını və alətlərini öyrənəcəyik və sonda da ən vacib nəticəni çıxaracağıq. Gəlin etiraf edək. Marketinq deyəndə çoxumuzun ağlına ilk nə gəlir? Yəqin ki, reklam, israrlı satış zəngləri, bəlkə də sosial mediada gözəl şəkillər. Amma Kotler deyir ki, dayanın. Əsl marketinq bunların heç biri deyil. Hətta bunlardan qat-qat böyük və daha fundamental bir şeydir. Bax, bu iki yanaşma arasındakı fərq inanın ki, göylə yer qədərdir. Kotler deyir ki, marketinq və satış əslində bir-birinin demək olar ki, dəksidir. Satış nədir? Əlindəki hazır məhsulu kiməsə birtəhər itələməyə çalışmaqdır. Amma marketinq tam tərsinə işləyir. O, hələ heç bir məhsul ortada yoxkən başlayır. Əvvəlcə müştərini dinləyir, onun nəyə ehtiyacı olduğunu anlayır və yalnız bundan sonra onun üçün ideal məhsulu yaradır. İdarəetmə dahisi Peter Drucker'in bu sözü isə məsələyə necə deyərlər, nöqtə qoyur. Yəni, əgər sən marketinqi düzgün qurmusansa, müştərini o qədər mükəmməl tanıyırsan, onun istəyini o qədər dəqiq bilirsən ki, məhsul sanki öz-özünü satır. Satış prosesinə kimisə yola gətirməyə, israr etməyə heç ehtiyac qalmır. Və budur, Kotlerin məşhur rəsmi tərifi. Gəlin bu sözlərə diqqətlə baxaq. Müştəriləri sadəcə əldə etmək yox, həm də saxlamaq və artırmaq. Necə? Üstün müştəri dəyəri yaradaraq fikir verirsiniz. Söhbət bir dəfəlik satışdan getmir. Bu, müştəri ilə uzun müddətli, dəyərli bir əlaqə qurmaq sənətidir. Yaxşı, bəs bu qədər danışdığımız o sehirli müştəri dəyəri deyilən şey necə yaranır? Kotlerə görə bunun iki dənə möhkəm sütunu var. Birincisi, güclü brendi yaratmaq. İkincisi isə rəqiblərdən kəskin şəkildə fərqlənmək. Gəlin indi bu sütunları bir-bir incələyək. Baxın, bu sözlər brendin gücünü bundan daha yaxşı izah edə bilməzdim. Brend sadəcə bir ad və ya logo deyil, əsla. O, şirkətin ən qiymətli malıdır, aktividir. Brend əslində şirkətin müştəriyə verdiyi bir vəddir. Sən mənə güvənə bilərsən vədi. Və bu da brendin bizim üçün, yəni istehlakçılar üçün praktiki faydasıdır. Bir anlıq özünüzü düşünün. Marketə gedirsiniz, rəflərdə onlarla fərqli məhsul var. Belə bir seçim bolluğunda güvəndiyiniz bir brend sanki sizin üçün bir mayak rolunu oynayır. Qərar vermənizi asanlaşdırır, həyatınızı sadələşdirir. O, sizin üçün bir etibar ambarıdır. Amma güclü brend yaratmaq üçün gərək fərqli olasan. Bu, dəyər yaratmağın ikinci, bəlkə də ən vacib sütunudur. Tom Peters'in bu məşhur sözü əslində bir qaydadır. Ya xüsusi ol, ya da yox ol. Çox sərtdir, elə deyilmi? Amma məntiqi sadədir. Əgər sən rəqiblərindən fərqlənmirsənsə, müştəri niyə məhz səni seçməlidir ki? Kotlerə görə fərqlənmək üçün 4 əsas yolunuz var. Məsələn, məhsulunuzla fərqlənə bilərsiniz. Apple'ın unikal dizaynı kimi ya da xidmətinizlə Amazon'ın inanılmaz sürətli çatdırılması kimi. Personalınızın peşəkarlığı ilə və ya yaratdığınız güclü imiclə də fərq yarada bilərsiniz. Əsas məsələ odur ki, seçdiyiniz bu fərq müştəri üçün həqiqətən əhəmiyyətli olsun. Əlbəttə ki, bütün bu yeni marketinq fəlsəfəsi köhnə alətlərlə işləyə bilməzdi. Ona görə də marketoloqların istifadə etdiyi alətlər də kökündən dəyişməli idi. Gəlin ən məşhur marketinq modelinin necə təkamül etdiyinə baxaq. Bu cədvəl əslində bütün bir paradigmanın, bütün bir düşüncə tərzinin dəyişməsidir. Klassik 4P modeli, yəni məhsul, qiymət, yer və tanıtım, şirkətin öz daxilinə, öz məhsuluna fokuslanmışdı. Kotlerin təklif etdiyi 4C isə tamamilə müştərinin gözü ilə baxır. Artıq mənim məhsulum nədir demirik, bu məhsul müştəriyə nə dəyər verir deyirik. Qiymət yox, müştərinin ümumi xərclərinə qədərdir. Yer yox, müştəri üçün bu nə qədər rahatdır. Və nəhayət, tanıtım yox, müştəri ilə necə kommunikasiya qururuq. Fərqi görürsünüz, bütün fokus şirkətdən müştəriyə keçir. Və beləliklə, gəlib çatdıq kitabın bəlkə də ən fundamental mesajına. Kotlerə görə marketinq sadəcə bir otaqda oturan bir neçə nəfərin işi deyil. Marketinq bütün şirkətin fəlsəfəsi, düşüncə tərzi olmalıdır.
Hewlett-Packard'ın qurucularından birinin bu sözü hər şeyə mükəmməl izah edir. Yəni, şirkətdə mühasibdən tutmuş, ambardakı fəhliyə qədər hər kəsin verdiyi qərar, hər kəsin davranışı müştəriyə birbaşa təsir edir. Və müştəriyə təsir edən hər şey istər-istəməz marketinqin bir hissəsidir. Ona görə də şirkətdə hər kəs müştəri haqqında düşünməlidir. Deməli, bütün bu danışdıqlarımızı bir cümlə ilə ümumiləşdirsək, əsas dəyişiklik budur. Köhnə yanaşma istehsal et və sat idi. Yəni, şirkət əvvəlcə ambarı dolduracaq qədər məhsul hazırlayır, sonra da onu kiməsə satmağa çalışırdı. Yeni müasir yanaşma isə hiss et və reaksiya verilir. Yəni, sən əvvəlcə bazarı dinləyirsən, müştərinin ehtiyacını hiss edirsən və yalnız bundan sonra ona bir cavab olaraq, bir reaksiya olaraq ideal məhsulu yaradırsan. Və bu icmalı Kotlerin kitabının bütün ruhunu əks etdirən çox vacib bir solla bitirmək istəyirəm. Bir anlıq dayanıb dürüstcə düşünün. Sizin işlədiyiniz və ya rəhbərlik etdiyiniz şirkət istehsal edib satır, yoxsa hiss edib reaksiya verir? Bu suala verəcəyiniz səmimi cavab biznesinizin gələcək uğurunu müəyyən edə bilər.